Salam, hər vaxtınız xeyir olsun. Hörmətli kanal izləyicilərimiz, bu gün sizlərə Masazır qəsəbəsində 569 nömrəli məhsurtun dayanacağına yaxın, yeni təmirdən çıxmış 5 otaqlı həyət evin təqdim edirik izləyicilər. Gördüyünüz kimi evimizin xarici görünüşüdür. Evimiz ümumi 3 sot yarım torpaqda tikilib, sənədi qubçadır, tam mülkiyyətli evdir. Hörmətli izləyicilər, evin qiymətini videomuzun irəliləyən dəqiqələrində biz sizə nəzərinizə çatdıracağıq. Ən əsası odur kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan xəbərdar olasınız. Gördüyünüz kimi çox gözəl, geniş həyət yanı sahəsi var. Qarşı tərəfdə burda həyətində naves yığılıbdı. Gördüyünüz kimi, istərsə maşını üçün, maşın üçün burda bir başa qaraj kimi də istifadəyə verə bilərsiniz və burda əlavə həyətinə 7-8 maşın tam rahat şəkildə yerləşir. Bu navestdən əlavə həyətinə 7-8 maşın tam rahat şəkildə yerləşir. Gördüyünüz kimi həyətinə giriş qapazı da avtomatik pultla idarə olunur. Evimizin yan tərəfindən xarici görünüşü sizə təqdim edirik. Gördüyünüz kimi çox gözəl, çox səviyyəli bir evdir. Hörmətli izləcilər, həyətində özü üçün gördüyünüz kimi dekorativ ağaclar əkilibdir yedəşti ərazi əl verişdi bir ərazidədir. Evə gələn küçə asfaltdır, dəyərlizəcər. Və qarşı tərəfdə gördüyünüz kimi kaletka qapısıdır. Birbaşa yoldan evin həyətinə daxil olmaq üçün buradan əlavə kaletka qapısıdır və gördüyünüz kimi piləkanı da ağlayışlar üzlənilibdir. Bəhə evin qarşı tərəfdə də yenə də özünə məxsus burda həyətan sahəsi var. Burada suyun çağıcı qurulaşdırılıbdır, gördüyünüz kimi kombi aparatı burada qurulaşdırılacaq və zirzəminin giriş qapısıdır. Yenə də evimizin xarici görünüşünü sizə təqdim edirik. Gördüyünüz kimi pəncəraları da hamısı birbaşa reşotqalanıbdı. Çox səviyyəli bir evdir. Hörmətli izləyicilər, indi isə gəlin vaxt itirmədən keçək evin daxili nəsləri tanış edək. Buyurun, izləyin. Gördüyünüz kimi çox gözəl, çox səviyyəli bir evdir və evin giriş dəhlizində, baxın, dəhlizi də birbaşa kürsüdən sonra manolit betondur dəhlizi və bütün otaqlar hamısı dəşəməsi istı poldur və ikinci mərtəbəyə qalxaq. Pləşanımızdır görürsünüz ki, pləşanımız da betonla yığılıb və üzlənməsi granit daşla üzlənilibdi. Baxın, həqiqətən çox səviyyəli, çox gözəl bir işdir. Pləşanın altında belə bir boşluq saxlanılıbdı. Burda istəsəz kladovka kimi istifadəyə verə bilərsiniz. Artıq əşyalarınızı yığmaq üçün belə bir yer nəzərdə tutulubdu və burada qarşı tərəfdə hamam otağıdır, yataq otağıdır birinci mərtəbəyə məxsus. Burda isə gördüyünüz kimi mətbəxdir və bu isə bizim gözəl, geniş qonaq otağımızdır. Baxın, ölçüləri də kifayət qədər genişdir, həqiqətən çox möhtəşəm bir idi dərizəcələr gördüyünüz kimi qonaq otağımızın tavanıdır. Evin yerləşdiyi ərazinə də nəzərinizə çatdıraq ki, çox əlverişli bir ərazidir. Maşrutla evin məsafəsi 10 metr məsafədədir. Bu 1-ci mərtəbəyə məxsus yataq otağıdır. Baxın ölçüləri də həqiqətən çox gözəl, çox möhtəşəmdir. Bu isə bizim mətbəximizdir. Dərinizə görə, gördünüz kimi evin hər bir otağına günəş şüası tam rahatlıqla düşür. Heç bir maliya otaqların qarşısını kəsmir. Evimizi nəzərinizə çatdıraq. Ev quşa daşla tikilib, evin tikin monolit betonu var. Bünövrəsi də dəmirdibetondur. Deməli, baxın evin tam keyfiyyətlə tikilibdir. Baxın, gördüyünüz kimi 2-ci mərtəbəyə xüsus. Hamamdır bu və hamam otağının tavanıdır. Dərzəcilər indisə qalxaq 2-ci mərtəbəyə, 2-ci mərtəbədə otaqlarla sizləri tanış edək. Bu uyuğun izləri götürümüz ki, pirəkanımız da genişdir, işıqlı bir evdir. Baxın, burada mərtəbə arası da manolit betondur. Evin ikinci təmiri zamanı keyfiyyətli materiallardan istifadə olunubdur. Bu ikinci mərtəbəyə məxsus dəhlizdir. Gördüyünüz kimi dəhlizdən birbaşa balkona çıxış qapısıdır burada. Yerləşdiyi ərazidə həqiqətən çox gözəl, çox möhtəşəm bir ərazidədir. Eviniz marketə, məktəbə, marshuta yaxın bir ərazidədir. Burada gördüyünüz kimi tavandan damaq çıxış qapısıdır. Hörmətli izləyicilər, ilk öncə ikinci mərtəbədə yerləşən Otaqlar sizi də tanış edək. Gördüyünüz kimi, 2-ci mərtəbədə də yerləşən otaqlar kifayət qədər genişdir, işıqlıdır. Hər bir otağına da günəş şüası tam rahatlıqla düşür. Evimizin də qiymətini nəzərinizə çatdıraq. Evimiz 135 min manatla satışa çıxıb. Real alıcıya qiymətdə endirim olacaq. Evin sənədi də kupçudur, tam mülkiyyətdir. Bu isə 2-ci mərtəbədə yerləşən, gördüyünüz kimi yataq otağımızdır. Otağa ölçülərdə kifayət qədər genişdir. Və növbəti üçüncü yataq otağımızdır, ikinci mərtəbədə yerləşən. Baxın, həqiqətən ərazisi də bir hündür ərazidədir. Gördüyünüz kimi də çox səliqəli, çox keyfiyyətli bir evdir. Telefon nömrəmizdə xatırladaq 050 704 98 80. Bəhram əmlak agentliyi. İzlədiyiniz üçün təşəkkür edirik.